Mən komissiyadan təmin etmirəm. Danış Şəlalə, studiyaya bağlamışıq səni. Başına gələnləri danış qızım. Hardan zəng eləyirsən? İvanov vilayətindən buyur. Mən Xoşyadan Pamirəcəyə girəmişim. Gələ bəyarımın dərmanda kəndindənəm. Ailə qurub gəlmişəm. Bizim gələ bəyarımın kəndinə Allahlar kəndi. Kimin Allahlar kəndi gedir. Mənə 9 il ailə qurulan çoğla xoşbəsən tanım. Mənə 2 uşağım dünyaya gəlib. 9 ildim ara takım etsizlətmir. Nesinə, madri insan sağlığı etsiz var ki. Neçə ildir bərabər yaşayırsınız? 11 ildir, xoş gələn tanım. 11 ildir bərabər yaşayırsınız. 11 ildə sənə eyni münasibəti bəsləyir qızım. Alo? Deyirəm ki, 11 ildə sənə eyni münasibəti bəsləyir. Yox, xoş gələn tanım. 9 ildir mənə eyni münasibəti bəsləyir. Niyə? Niyə bu kişi? 2 il sənə... Yavaş, ay qızım. Niyə bu kişi 2 il sənə yaxşı baxdı, 9 il pis baxdı? Xoşqədən xanımlarına dedi ki, uşaqların kişinə də az qəz yaz. O kişi ağırlarından sonra dedilər ki, uşağın kişinə də az qəz yaz, uşağı mənə üstünə götürür. Mən ona az qəz elədim, dedim, yox, mən yazmıyam. Və 9 ildir, bir dəqiqə, və 9 ildir sən uşaqdan imtina etmədiyinə görə səni orada belə zülüm verir bu adam. Bəs bu 9 ildə qızım, bir dəqiqə, ay xanım, ay Allah, inşallah bu günləri bu veriliş apara biləcəm, səsim gedir. Ay qızım, bə bu 9 ildə nə yaxşı ki, bir öncə onu soruşum, 9 ildə Azərbaycana gəlmirsən? Xoşqədən xanım, 5 ildən sonra getdim, bəli. Yaxşı, bir dəqiqə, dayan, suallarıma bir-bir cavab ver. 5 ildən sonra gəldin, ərdə uşağı səndən alırdı. Uşaqlarla gəlmişdin Azərbaycana. Uşaqlarla gəlmişdin Azərbaycana, qızım. Bəli. Niyə saxlamadın? Niyə təkrar qayıtdın Moskvaya? Xoş gələn xanım, valideynlərim tərəfindən dedilər, zeynəsinlər ki, ailəni dağılıb, ki, uşağın var, getdi, təri döz dolar. Onun valideynləri də dedik, bizdə belə bir işi olmayacaq da, düzəlib, yəni normal dolanacaq da, ki, nəsəb düzəldəcək, ki, uşağı var, ailəsi... Şahin, görəndə studiyada danışan var, onun səsini alın da, gərək bunu mən deyim. Ona görə dedilər, boşanmasın ki, uşağı var, ailən var, belə məni qaytardılar, geri verdilər. Yenə üsətə gələndən sonra... Studiyaya verməyin səsi. Halına şəxsən öz adıma deyirəm, bəlkə kimlərsə belə çox xoş gəlməyəcək, acımıram hallarına. Çünki bəlkə də bu qıza öz kəndlərindən, öz qohum əqrabasından, belə deyək də, Gədəbəydən, həm yaxın rayonlardan... Elçi gələn olub, yox, bəyənməyib, nə biləm, o kasıbdır. Ağatlı şəhzadə gəlib Rusiyada. Ağatlı şəhzadə, axırda kepezi. Bu da sizə ağatlı şəhzadə. Ona görə də 10 ildən artıqdır ki, eyni mövzu təkrarlanır. Rusiyada yaşayan Azərbaycanlarla ailə qurarkən, ümumiyyətlə, 2 dəfə, 3 dəfə düşünün. Valla, mən sizə bir açıq şey deyim, mənim bacımın, qızların, bacılarımdan birinin qızını Rusiyada özü tanıdığımız adam da istəyir. Mən bacıma demişəm ki, sən qızını versən oraya, məndən üz döndər. Çünki böyük istəyir. Niyə? Çünki mən demirəm ki, pistilər. Əsla, əsla. Mən demişəm ki, mənim oralarda sürünəcək halım yoxdur. Doğru deyirsiniz. Çünki, qardaş, reallıqdan danışam. Mən 13 ildir burada ancaq bu problemləri çözməklə məşğulam. Görürsünüz, gediblər, fırlanıblar, fırlanıblar, haralara müraciət edib, yenə sən axtarama gəl. Və əksəriyyətinin də Rusdan, həm Qazaqdan, Tatardan 3-4 uşağı övladı olur. İndi, ay bala, nəyisə, valideynlərin hanı indi, o valideyn çıxsın, sənin uşaqlarına sahib çıxsın. Öz əyağı ilə gəlib, uşaqları ilə bura. Valideyn gedib, yox, təzədən gedib, başından eləmə. O isə deyir ki, 9 ildir mənə qız eşidir məni. 9 ildir sənə bu zülümlər verilirdirsə, gəlmişdir də uşaqlarından, qalardın axan evində. Elə, axırda belə gözləyir. Qızım eşidirsən məni, ay bala, ay Allah, bağıraraq danışmam lazım. Eşidirəm, xoş gələm. Eşidirsən, sən cavab ver də, kəlbətin lazımdır səndən söz almağa. Sən uşaqları keçirəcək.
getsin alsın versin sənə. 5 ildən sonra gəlmişdin, qaytardı atonun anon ki, gəlginən ailə övün üstünə. İndi həmin atova anon deyilən. Hanı sənin qardaşların, hanı sənin ailə üzvləri? Deyilən ki, uşaqları ver mənə, alın verin. Başkadan hanım, hansınız bandetlə yanıyır, ona görə qorxuram, ne satma getirir. Nədən yanıyır? Mafya ilə. Bandetlə deyik, götürürəcəm, ona görə qorxuram, ne satma xəbəri yoxdur. Başa çıxmayalım. Ne bileyim, mafya ilə yanıyırlar deyir. Ne? Mafya ilə. Mafya nədir? Yəni demək istəyir ki, qardaşlarım mafiyadır. Yox, deyir, mafiyayla yoldaşım yanıyır ki, kimsə qarşısı olmalı. Yanıyır nə dayı? Gədəbəylidir o. Gədəbəyləçəsindən başa düşdü. Ay, qardaş, elədir. Təhdid edir. Hə? Qorxuzur. Təhdid, qorxuzur. Yəni, indi qardaşların, bu qardaşların bir bacısını qoyub orada bu qorxuzmağa fikir vermir. Qorxub öz canlarından bacılarını atıb mafiyanın sən demiş qucağına. Sizdən görəcəklər, deməmişim, hamısına xəlvət eləmişim. Ay xanım, nə xəlvət, bütün sosial... Yox, bir dəqiqə deyən Elnurə xanım, biraz öncə Zülfiyə demədi ki, mən bunu sosial şəbəkədə görmüşüm. Bütün ailəm bilir, mən dünənlər açıq sosial şəbəkədə görmüşüm. Ay xanım, sən nə danışsan, nəyə xəlvət eləmişsən? Yalan danışır, bu da, bax, sən tərəfə danışırdım ay qızı olsa. Bu mövzuya vaxtdırməyə, Xoşqədəm xanım. Bicdik eləməyə. Bu kimi mövzular Sən indi dedin yalanlar, sonra mən baxan gəlirdim ki, o yalanlar. İki övladı əlindən almış bir ana var, üstə getirək, sahibinə gələk. Yox, fakt odur ki, əri bunu atıb, uşağı da əlindən alıb. Bu faktdır. Bu adam döyülməsə, iki uşağı əlindən almasa, dəl olub video çəksin, yollasın arası. Amma kimsə də onu döyürsə, o adam dəl olub onu döyür. Demək ki, dəl olub ki, döyür. Yox, bilirsiniz. Yox, döyməyə heç bir halda mən haqq qazandırmıram, Elnurə xanım. Razıyam. Heç bir ananın əlindən uşaq bala da alınmalı deyir, ona da haqq qazandırmıram. İndi qaynan alır, qaynat alır, qardaş alır, bu təzə modlu. Yox, elə analar var ki, onların əlindən uşaq alınmalı. Bəli, elə ana var ki, onun əlindən doğrudan da uşaq alınmalı. Yox, axmaq ananın əlindən alına bilər, amma ki, yox da bu axmaq ana deyil axı bu. Qızım, məndən istədiyin nədir? Yalan danışa bilər, o deyildi. Başkadan xanım, ben neler birim bundan kalıp benim eğitim babı bananım yanımdaydı. İki uşağı var, birinin dört, birinin iki yaşında. Eğitimi de dövdüler, uşağı elinden aldılar, geçtiler. Onu bir dakika hal hazırda. Ay kızım, niye bağırarak danışırsın? Eğitimin elinden uşağı deyir, aldılar, döyüb. Hatta bilirdin ki, bak eğitimin de elinden alıblar, döyüb alıblar. Sen gerek gözün açık olaydı da. Karşı taraftan onun hayat yoldaşında. Bir qulaq asaq görək, bunun kökündə nə var? Göz acı olanda belə olur nəticə. Göz açıq olmaq başqa şeydir. Bu kimi evliliklər adətən çox qazanmaq, çoxuna sahib olmaqdan irəli gəlir. Bilirsiniz nə tərdir? Gədəbəydə bu qızı istəyən adam olmayıb ki, qızım, mən bir sual verim. Həyat yoldaşın Elşənin rus qadınla nəsə bir evliliyi falan varmı? Bəli, xoş gəzəm xanım. Mən Azərbaycandan gələndən sonra ben bildim ki, bir rus qadınla yaşayır. Neçə uşağı var ondan? Uşağı yoxdur, uşağı yoxdur. Elşən bəy? Salam əleyküm, xoş gedəm Hidayət qızı sizi narahat eləyir. Sizlə danışmalıyam da. Sizin ailə işiniz artıq bütün ictimailəşibdir. Ailə işiniz haqqında bütün respublika bilir. Siz bir qadını aparıb atmışsınız polisə, ayıbdır, Azərbaycan kişisinə yaraşmaz işdir. Siz aparıb uşaqlarınızı sığınacağa atmışsınız. Bir dəqiqə, birinci özünə gəl, birinci özünə gəl. Sən adını kişi qoymuşsansa, bir Azərbaycanlı qadına qarşı bunu belə eləyə bilməzsən. Azərbaycan din ayağı qalmıyor da da. Ayıbdır, ayıbdır, bir utanın siz. Siz bir qadının başına bu müsibətləri gətirə bilməzsiniz. Pisti ayrıl, qurtar, boşan, ged... Ayıbdır. Ayıbdır, ayıb. Siz özünüzün adınızı kişi qoyub qadınınıza, uşaqlarınızın anasına qarşı gördük. Aparıb uşaqlarınızı atmaq, həyat yoldaşını, o uşaqlarının anasını hara aparıb atmışsan? Bilirsən haradadır sənin uşaqlarının anası? Mən bilirəm, bəli, hal-hazırda yayımlanır, göstərilir haradadır. Videosu göstərilir. Bu dəqiqə sənin kimi insanları ümumiyyətlə salam belə verən varsa
olsa öz arvadını uşağına aparıb o müsibəti salı, bu pis günə salan kişiyə salam verən varsa mən onlara da ar olsun deyirəm. Onlara da ar olsun deyirəm ki, sənin kimi kişilərə salam verirlər. Ayrıl, boşan, göndər. Ayıbdır sizə. Bəsdirin bu qadınları aparırsınız ora, onlara uşağı dünyaya gətirdib sonra da qalya valya arxasınca gedirsiniz. Sonra da axırınız gəlir yenə də o qadınların ayağından öpməyə. Ayıbdır. Ailə işimə. Niyə qarışmayaq ailə işinə? Elə elə ki, ailə işini özün həll elə. Sənin kimliyini belə biz bilmirik kimsən. Amma həyat yoldaşım maşallah deyir, məndən də qabaq bütün sosial şəbəkələrdə şəkilləri var. Arvadı kömək istəyir. Belə insanlara ümumiyyətlə mən tapın da bunun şəkilində. Mən burada valideynlərdə çox günahlandırıram. Necə ki, İntiqam bəy dedi, bu qızınızı verəndə bir öyrənmirsiniz ki, özə eltimin də deyir başına gəlib. Bir öyrənmirsiniz ki, mənim qızım hara gedir, harada yaşayır. Şəkli atıram, anara, təcili baxsın, şəkli verək efirə. Axtarmırlar, bu necə halədir? Qalya valya istəyirsən, get al yaşa da, buradan niyə aparırsan sən Azərbaycanlı? Ona niyə zülüm verirsən? Qızını bədbəxt verirsən. Qalya valya yanındadır da, evlən onlar. Gid evlən günə. Sən insansan. Gündə birini al. Bir buyur, bax gör, sənin həyat yoldaşın, o uşaqların anası. Yazı deyil. O uşaqların anası haradadır? Sən kişisən, sən bir, nə olar ki adam ayrılanda? Boşana da bilərik, bu bizim həyatımızda. Amma danışanda onlar bilirsən, nədən danışırlar? Hamı yol göstərir, əxlaq dərsi verirlər. Gədəbəydə birini ailə qurmur. Yoldaşı ilə Gədəbəylidir də. Nə olsun, başqa adam yoxdur Gədəbəydə. İndi gedib Gədəbəydə. Nə bilsin deyil, bunlar, bu adamlar, bu kim adamlar? Gədəbəylə o qədər müşəd iş adamları var ki, ailəsində də çox yaxşı baxır. Başa düşdüm, tamah qurbanlarıdır bu adamlar. Başa düşürsünüz, bu qadın hərə getdi adamı bəlkə birinci dəfə orada görürüm. Gedib, bir səhv eləyib. Yaxşı, bəs bu kişi öz həyat yoldaşını niyə bu hala salmalıdır? Mən demirəm, bəlkə o qadının nə isə günahı var, nə isə bir problem var, onunla işim yoxdur. Ayrıl, boşan, sən uşağını aparırsan, sən uşağını kim öz anası kimi böyüdə bilər? Dəlidisi, psixoloji problemi mi var, əxlaqında mı problemi var ki, deyəsən ki, mən onu alıram? Ayıb deyilmi? Bəstirində siz qadınları bu dərəcədə alçaltdınız. Yaxşı, bu öz ölkəsində deyil ki, sən bunun başına bu müsibəti açasan. Rusiyada ata yox yanında, ana yox yanında, dil bilmir, ağlayaraq deyir ki, mən dil belə bilmirəm. Ayıb deyilmi, yadlara yadlar kömək eləyir. Yadlar yadlara kömək eləyir. Ay Allah sizə insaf versin, ay Allah sizin insafınızı kəssin. Ay öz millətinin nümayəndəsi, öz millətinin xanımı, iki uşağının anası, ayıb döyülmü? Heç utanmırsınızmı bu qadınların başına bu müsibətləri gətirirsiniz? Sonra qadın oradan qaçıb başqa bir yerə gedəndə özünüzü öldürəcəksiniz ki, qadın getdi, qadın pisdir. Ona mı məcbur eləyirsən, ay qadını? Siz məcbur eləyirsiniz. Siz, mən həmişə deyirəm, bir qadın evindən qaçıbsa da, bir qadın bir pis yola gedirsə də onun arxasında mütləq bir kişi dayanır. Vəssalam.